mütləq. Ümumiyyətlə, gənc qızlarla oğlanlar evlənəndə onların mütləq həyata baxışları eyni olmalıdır. Düşüncə bərabərliyi olmalıdır. Bax, o şəkildə ailənin təməli də düzgün qurulur və o ailə uzun ömürlü, xoşbəxt bir ailə olur. Bəli. Əgər onların fikirləri, həyata baxışları fərqlidirsə, demək ki, o ailədə heç bir xoşbəxtçilikdən söz ola bilməz. Ona görə, bax, bizim elimizin gözəl adəti var, nişanlı dövrü olma var ki, onlar bir-birlərinə uyğunlaşsınlar. Əgər uyğun gəlmirlərsə, elə o məqamda ayrılsalar daha yaxşıdır. Nəinki sonradan övladları olur və çox ciddi fəsadlar çıxır. Hacı,